bugün saat 13 radələrində Şəkinin Salman Muntaz küçəsində yol qəza hadisəsi baş verib. Şəki rayon Bideyiz kənd sakini İsrafilov Müşfiq Kamaloğlunun idarə etdiyi 55BD479 dövlət nömrə nişanlı və 2101 markalı avtomobil dönmə əməliyyatını yerinə yetirərkən eyni istiqamətdən gələn Şəki sakini Nərmin Həsənova Ağəli qızının idarə etdiyi 55BP839 dövlət nömrə nişanlı və 2107 markalı avtomobillə toqquşub. Nəticədə VAZ 2107 markalı avtomobil yoldan çıxarıq işıq dirəyinə dəyib. Ciddi xəsarət alan olmasa da VAZ 2107 markalı avtomobilə ciddi ziyan dəyib. Həmçinin yol kənarındakı işıq dirəyi də yararsız vəziyyətə düşüb. Faktla bağlı Şəki polis şöbəsində araşdırma aparılır.